Hər vaxtınız xeyir olsun. Bu ekspertlər də belədir. Ekspert yoldaşımızın birinin vəziyyəti orada gərginləşib, dördə oturub burada. Xəbəriniz var sizindən baş verir arxada? Elə biz hələ bilirsiniz, belə oturmuşsunuz. Biriniz narahat olun, problem, neçə ildir, 9 ildir, 10 ildir bu problem kişilə? Problem yoxdur. Biz əslində səni də özümüzə dost hesab elədik, veriliş dayanmasın deyə məcburən gəldik, oturduq burada. Sən, amma biz gedək Aqil müəllimə ilk tibbi yardımı göstərək. Verilişi tək aparlıq. Bir maraqlanın görək, necədir? Bunların nəfsi kəsdi. Əslində, o kişi yaxşı idi. Gələn kimi dedilər, Aqil müəllim, maşallah, günü gündən kökəlirsiniz, zaurla anar dedi. Ondan sonra o kişinin belə tutdu. Elə biz anarla bir yerdə Osman, necəsən? Yaxşısan mı? Yaxşı olasan təki. Hər şey qaydasındadır. Məhbət xanım, xoş gəldiniz. Bəli, bu gün aynı səs oldu, bu gün aynı yerisi. Məncə Osmanın ahı tutdu Aqil müəllim. Aha. Çünki mən açığı baxa bilməmişdim. Üzürlü səbəbdən verilişi, amma mənə yazdılar, nə bilim, bu TikTokda canlı yayım açanda dedilər ki, bəs Aqil müəllim Osmanın üstünə çox gedir. Aqil müəllim filoloqdur, çox yaxşı da filoloqdur, alimdir, amma incəsənət xadimi deyil, bu adam rejissör deyil, bu adam kino rejissör deyil. İndi dalınca danışmaq kimi çıxır. Yox, dalınca niyə danışır? İsmail, o təyyarədə taxılan o qulaqlığını çıxar, zəhmət olursa. Osman neynəmsən, nə məsələdir, Aqil müəllimin? Belli Osman, tutun. Aqil müəllimlə mübahisəni deyir sənin ki, o razı deyil də sənin qabağa gitməyinə. Özə sinirdəndir ya. Bana niyə kişini əsəbləşdirmişsən sinirdən? Bu qədər biraz çox olmadı mı? Mən biraz üzərimə ekspertlər gəlir. Ekspertlər, mikrofon biri hanı? Ekspertlər söz deyirdi. Ona görə çıxdım, getdim dünən, o gün. Mən axtarırdı. Bildim, çıxdın, getdin, hara getdin? Sən hara getdin? Neynədin ki, bax, Aqil müəllim bu vəziyyətə düşdü, Osman. Sən nə oxuturdun, nə edin ki, Aqil müəllim bugün gəlib bura çıxa bilmir? Sən şeirlərimin, bax, Aqil müəllim düzgün qiymətləndir. Sən şeirlərin nəsə bir başqa... Yazdığım şeirdən deyim. Mistik qüvvəsi də var. Yazdığım şeirdən deyim. Birindi sağalsın. Aqil müəllim gələ bilmir, he? Valla, tam səmin deyirəm, Allahın da olsun. Osman, o şeirin birindi, buradan Aqil müəllim eşidir hər bir anda. Hər söz danışmayın, mən burada olmayanda siz danışarsınız. Evimi yıxarsınız, deyəndən görüm. Yox, əslində biz şehir barədə danışmayın. Yox, şehir barədə danışmayın. Aqil müəllim, yazdığım şehirdən deyim, gəzətlərdə çap olunur. Gəlin, gəlin, Aqil müəllim özünə gəlib. Sakit olaq orada, çox xahiş edirəm. Yurdumun tarixi qədər. Sakit olaq, xahiş edirəm. Hamı sakit olsun, valla. Gəl, Aqil müəllim, gəl. Gəl, arxanca danışırları mən qoymadım, valla. Əsas da Zahir müəllim, xəbərçilik kimi çıxmasın. Deyir, o filoloqdur, o gəl, bir alqışlayaq Aqil müəllimi, bir özünə gəlsin. Əyləş görüm. Yaxşısan mı indi? Qardaş, arxanca danışırdılar, dedim, mübahisə, çətin də olsa vəziyyət gəlmək lazımdır. Nə dedim, bir daha təkrar elə. Nə dedim? Mən dedim ki, verilişə baxmamışam, amma mən belə baxıram ki, onu bildim, gələk onu təkrar deməliyik. Aqil müəllimin səhhətində olan bu problem mən hesab edirəm ki, Osmanın ahı tutub. Çünki o, yaradıcı insandır, yaradıcı insanlara qiymət vermək lazımdır. O, yaradıcı insanın da, şeirin də bir haqqı var. Ona görə mən hesab edirəm səbəb budur. Mən nə təklif edirəm? Osman sizə öz yazdığı şeirlərdən birini disin. Görək deyil ki, alimdir, geçsin alimliyini eləsin. Valla, belə dedir. Siz filoloq deyilsiniz. Allahın da olsun, belə xəbərçilik. Siz üzr istəyirəm, üzr istəyirəm dönə-dönə. Siz filoloqsuz. Gözəl filoloqsuz, alimsiz. Üzr istəyəcəksənsə onun deməyinin mənası yox. Mən səhvən dedim ki, filoloq deyilsin. Amma filoloqsuz, amma siz qiraətçi deyilsiniz, siz rejissör deyilsiniz, senarist deyilsiniz, yazıcı deyilsiniz. O kişinin necə qiymət verə bilirsiniz? Zahir müəllim, axırın zəfə Aqil müəllimə nə qədər yığıbsa, buyurun. O oldu Şamaxıda. Mən tamaşaçı salamlayıram. Səhətiniz yaxşıdır. Mənim Osmanın şey deməyin azadını bir qarşılacağım olmuyor. Biz öz peşəmizdən öncə hər kəs bu cəmiyyətdə bir vətəndaşdır, ziyalıdır və cəmiyyət də o zaman inkişaf edir ki, o ziyalı mövqəyi olur ortalıqda. Biz elə hər şeyi dəstəkləsək, önə versək, o zaman inkişafdan söhbət gedə bilməz. Bu Osman qardaşımız da oxudu, biz təkcə mən yox, bilirsiniz ki, bu incəsənəti bitirənlər hətta da musiqi təhsilləri də olur, biliklər də olur. İlhamə xamdana dedi ki, oğlum, get, özümə bir iş tap. Mən özüm də 5 il tarda oxumuşam, azdan çoxdan musiqidən başım çıxır. Adam tam... Qoymur oxumağa. Yox, indi qınamasaq, bax qınamasaq. Aqil müəllim də burada tar ifa eləmə bacarığını reklam elədi. Qınamasaq deyər ki, mən tarzanım. Biz də istəmirik ki, musiqi xaric oxunsun yəni. Əgər
Nizami Gəncəvi demişkən, deyir, kamil bir falancı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. Yəni, ola bilər ki, Allah Taala Osmana elə bir başqa bir istedad verib ki, Osman onunla cəmiyyətə daha çox fayda vermiş olar. O ki, qaldı, bacara bilmədiyi o zümzümə etmək. Ağil məm, sizin bu? Bəlkə də iradınız əsaslıdır, xaric oxuyur, amma bu adamın bir istedadı var, bir həvəsi var. Onunla şənbə bazar günü öz üzərində çalışıb və bir mütəxəssis işləyib, mən bilirəm. Ona görə qoy bir dənə də nümayiş elətdirsin. Görək sizin oxumaqla bağ. Keçən həftə ilə bu həftə arasında fikrinizdə bir dəyişiklik olacaq ya yox? Həyəcandan da, bəli. Yaxşı, oxumaq istəyirsənmi Osman? Oxumaq istəyirəm. Yaxşı, Zahara söz verib ki, oxumaq istəyirəm. Yəni, o gün bizdən də inciyib ki, mənə şərait yaratmırlar. Gəlib bura, son olaraq ona bir şans verəcəyik ki, nə oldu, Ağın mənim, yaxşı deyil sizdə? Çağıraq mı təcil yardım? Hə? Valla, toxunsam ağlayacaqsan, gəl, gəl istəyirsən. Yaxşısan mı? Aydındır. Buyur Osman. İstəyirsiniz yazdığım şeirdən deyim, ondan sonra yazdır. Yaxşı. Ya, yurdumun tarixi qədimdən qədim, onun növrağı ilə ötür əranım. Nizami Füzuli sənət məbədim, igidlər yurdudur Azərbaycanım. Yazan əlimiz və vuran qolumuz, doğmadır ocaq da, bərə də, bət də. Ucaldır vətəni, məhəbbət məni, odlar diyarının oğluyam mən də. Kül kimi şeir yazdım, ağır mənim, valla çox. Mən onun şeir yazmağına bir şey deməmişəm, oxumağına iradım eləmişəm və o fikirdəyəm yəni. Zaten siz şeirə nəsə deyə bilərsiniz filoloq olaraq, oxumağına... Bir vətəndaş olaraq, yenidirə bir 5 il musiqi təhsili almış olaraq, azdan sonra musiqidə başım çıxır deyə ona da... Qardaş, bizim karifeyləri, gəlin bax, real bir, bu sual biraz ağır, bəlkə başımdan da böyük olsun, karifeylər hamı bəyənir. İndi siz bəyənmirsiniz deyə o deməkdir ki, cəmiyyət bəyənməyəcək, bəlkə... Yaxşı, qoy oxusun, yaxşı deyil, oxumaq istəyirəm, oxu yaxşı, qısa. Yaxşı. Nə günəşdir, nə aydır, ana mənə layladır, şirin yuxu tapım mən, hər gün, hər vaxt, hər aydır, ana mənə layladır. Musiqin saxlayında səs rejissoru, axı, oxuyur burada adam. Gecələr yatmamısan, mənə layla çalmısan, gecələr yatmamısan, mənə layla çalmısan, mən mışı-mışı yatarsan, sən yuxusuz qalmısan, ay mənim çiçək anam, mənim ağ bir çiçək anam, ay mənim göyçək anam, mənim ağ bir çiçək anam. Təşəkkür, beləcə analara nifrətimiz 1-5 artdı, yəni bu mahnından sonra. Eyb yox, düzələcək, mən əminəm. Sən şehirdə qal. Aydındır. Gözəl bir anama. Bax, sonra deyirsə belə-belə, bax, Allahın dostu, nə bilim, valla. Əziz ana, can ana, nədir sağır? Şəxsən Zaurun istəyi ilə bu anam anısı. Səsləndi. Ağməm, Allah sizə şəfa versin. Cümləmizə. Ağməm, yaxşıdırsınız. Belə də. Ağməm, əlmə də bir dənə mahnı oxuyacaq. Ağməm, əlmə mahnı oxuyur, bir dəqiqə. Bir dəqiqə. Qolum qan, adımsan, füqarımsan ayata, canımsan, gözümsan, şöhratımsan. Yaxşı, eşq olsun. Bax, sonra belə qatırsan ailəm bir-birinə sosial mediyaya düşürür. Eşq olsun. Amma aktyor olaraq dediyimiz kimi, mən Etibar müəllimdən xahiş eləmişəm, hər halda bir dəfə girib deyərsən. Bu istəyində olsun. Deyir, aktyor kimi özümü yoxlamaq istəyirəm mütləq qaydada. Aydın da. Osman, səmimi istəyirsən bir cavab verək. Bəli. Mən hamının adından, əgər şübhən olsa, hamı da öz cavabını verə bilər. Bəli, istəyirəm. Məncə, Anar yaxşı dedi. Sən şeir yazmaqda davam elə. Şeir yazsın. Şeir həqiqi yaxşı yazırsan, davam elə. Görürsən, Ağır mənim. Ana şeiri də yazmışdım. Qardaş, bildim də. Yavaş-yavaş onları... İstəyirsiniz, baxın. Yox, ehtiyac dövdə. İndi yəqin ki, ona aparıcı qərar verəcək. Amma həqiqətən də şeir yazmağa davam elə. İndi hamı oxuya bilməz. Şəxsən mən oxuya bilmirəm, amma özüm elə bilirdim ki, oxuya bilirəm. Yaxşı sesim var. Özüm elə bilirdim. Aydındır, Zahir müəllim. Aydındır. Hər əl qərəz, indi Ağil müəllimin yenə deyir, o mikrofonu götürün, danışacaq.